Təşəkkür edirik. Qara Qarayev, Məmməd Rahim. Azərbaycan Televiziya və Radiosunun Cahangir Cahangirov adına xorunun kiçik heyəti Xoşbəxtlik, mükəmməl əsəri təqdim etdi və bədii rəhbər Şəhla Ələkbərova. Minnətdarıq. Biz proqramımıza başladıq. Əslində, nikbin ovqatda olmağa bizim haqqımız var. Azərbaycanımız anba-an, günbə-gün inkişaf edir və bu irəliləyişlər bütün sahələrdə hiss olunmaqdadır. O cümlədən mədəniyyətdə və mədəniyyətin ayrılmaz hissəsi olan musiqidə. Elə veriliş boyunca Azərbaycanımızı tərənnüm edən mahnılardan söhbət açacaq. Xoşa gəlimli ifalar təqdim olunacaq. Yeri gəlmişkən, bu axşam çox hörmətli həmsöhbətlərimiz studiyamıza dəvətlidir. Məmnuniyyətlə onları salamlayırıq və təqdim edirik. Əslində, yaxşı tanıyırsınız və illərdir peşəkarcasına çalışdığı sahələrdə böyük uğurlara imza atıblar. Sənətşünaslıq üzrə fəlsəfə doktoru Xatirə Həzənzadə, axşamınız xeyir olsun. Sağ olun, çox sağ olun. Sevimli bəstəkarımız, xalq artisti Eldar Masrov, axşamınız xeyir olsun. Təşəkkür edirik gəlişinizə görə. Xatirə xanım, mübaliğəsiz deyə bilərik ki, bugün özündə Azərbaycanımız bütün dünyada tanınır. Əlbəttə ki, bunlar özü özlüyündə yaranmayıb. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan doğru strategiya bugün özündə balanslaşdırılmış şəkildə ölkə başçısı Prezidentimiz İlham Əliyev tərəfindən davam etdirilir. Azərbaycan mötəbər tədbirlərə ev sahibliyi edir. O cümlədən musiqi festivalları, bayramları Azərbaycanda gerçəkləşdirdiyi halda biz bunu böyük fəxarət hissi ilə vurğuluyuruq. Artıq Azərbaycanımızın özünə məxsus modeli var ki, digər ölkələr üçün örnəkdir, nümunədir. Həmin o festivalları, musiqi bayramlarını izləmək üçün Azərbaycana çox sayılı insanlar təşrif buyurur və konkret bir mövzu əhatələndiyi halda biz eyni zamanda nə dərəcədə müasirik, bir o qədər də azərbaycanlıyıq, azərbaycançılıq ideyalarını təbliğ edirik. O cümlədən musiqimizi, mədəniyyətimizi, məhz elə Azərbaycanımızı tərənnüm edən mahnılar vasitəsilə biz bu mədəniyyəti həmin insanlara aşılırıq, təqdim edirik. İstədik bununla bağlı fikirlərinizi işləyək. Mən çox təşəkkür edirəm, Emin, bu verilişə dəvət olunduğuna görə. Doğrudan da Azərbaycan adı bir xəritədə yox, artıq dünyanın hansı bir nöqtəsində olursan, o Azərbaycan adı deyəndə, Bakı adı deyəndə artıq tanınır bu haradadır deyə sual yaranmır. Bəli, artıq sual, bəllidir. Bəli, bəli, tamamilə doğrudur və bu doğrudan da fəxr hissi səndə oyadır. Müəyyən zamanlardan sən bunun şahidi olursan. Və biz verilişin öncəsində bizim çox gözəl xor kollektivini dinlədik. Çox gözəl musiqi əsərlərindən kiçik nümunələrə qulaq astıq və istər-istəməz musiqi bizi o dövrlərə, o zamanlara aparır. Əlbəttə. Deməli, paralel apara bilərik. Apara bilərik, əlbəttə. Çünki incəsənətin hər bir sahəsində olduğu kimi, musiqidə də o da informasiya daşıyışı, o da insanın yaşadığı hissləri, sevinci, kədəri özündə əks edir. Və elə bilirəm ki, biz xor kollektivinə burada qulaq asanda insanın ürəyi dağa dönür, insanın ürəyi böyüyün o mənada ki, elə bir ki, xalqın simvolik bir yığcam bir formulu, bunu biz xor kollektiv vasitəsilə gördük. Vokal və yaxud xanəndə oxuyanda isə elə bir ki, həmin o xor bir yumruq şəklində bir nəfər kimi oxuyur. Nəyə görə mən belə bir müqayisə aparıram? Bizim bugünkü mövzumuz vətənpərvərliklə bağlıdır. Və biz bilirik ki, Azərbaycanı bəli tərənnüm eləyən təbiidir. Və vətənpərvərlik deyəndə elə bilirəm ki, əsrlər boyu hər bir sahədə bunu görmək olar. Hər bir bəstəkarın yaracılığında, Allah qəni-qəni rəhmət eləsin bu dünyadan köçənlərə, elə Üzeyir bəyin özündən biz başlasaq, onun o çırpınırdı Qara Dəniz, Əhməd Cavadın sözlərinə yazılan, mahnını yadıza salın, o nə vaxt yazılıbdır. Çox öncələr var, amma hər zaman müasirdir. Hər zaman o bir çağırışdır, insanı səfərbərliyə çağırır. Yəni, bu mahnılar, eşitilən mahnılar insanı səfərbərliyə çağırır ki, biz bir olmalıyıq, biz bütün olmalıyıq. Bu ifalar əlbəttə ki, bizi ruhlandırır, bizi daha da böyük qələbələrə sövq edir. Amma bu şeriyyatda, mahnılarda, ümumilikdə, musiqilərdə öz əksini tapdığı halda illər, əsrlər boyu yaşayır. Əgər bu mükəmməl əsərdirsə. Doğru mu düşünürük, Eldar müəllim? Çünki bu ürəkdən, qəlbdən gəlir. Deyərdim ki, bütün bu əsərlərin hamısının başında dayanır ilk növbədə vətənpərvərliyi tərənnüm eləyən Azərbaycan himni.
ilk deyərdim bizim birinci Azərbaycan dövlətinin, Azərbaycan xalqının deyərdim ki, birinci vətənpərvərlik mahnısı məhz Azərbaycan himnidir. Həm sözləri, həm musiqisində görə. Hamımız əziz doğma. Hətta deyərdim ki, ifasına görə də, yəni ki, çox möhtəşəm səslənən bir əsərdir. Amma keçmişə baxanda, yəni mən belə bir şey düşünürəm ki, bu günlər əgər xor kollektivləri ifa edirsə, vətənpərvərlik mahnılarını müəyyən bir solistlər ayrı-ayrılıqda ifa edirsə, orkestrlə və yaxud necəsə, ilk vətənpərvərlik mahnıları mən deyərdim ki, hələ bizim muğamlarımızda var, bizim aşıq musiqimizdə var. Məsələn, Koroğlu deyəndə deyir ki, götürürdü, sazı alırdı, sinəsində başlayırdı cəngi çalmağa, deməli, öz dərilərini döyüşə ruhlandırırdı. Məsələn, muğamlarımızda məsələn var, bizim Heyratı, sonra Mani, Üzal zərbi, üç-üç zərblər var. Zərblər, yəni ki, zərbli muğam, yəni bir döyüşə çağıran, deməli, muğamın döyüşə çağıran bir hissələrdir o zərb muğamları dediyimiz şey. Yəni, bunlar hamısı bizim Azərbaycanın, deyək ki, ilk lapla keçmişdə, qədimdən bugünə qədər yəni, qorunub saxlanan ilk vətənpərvərlik musiqiləridir. O ki, qaldı müəyyən, deyək ki, 20-ci əsr, da hətta 19-cu əsrin sonları, 20-ci əsrin əvvəli ortalarında xalq mahnılarımızın içində bizim var çoxlu vətənpərvərlik mahnıları. Yəni, nə qədər məsələ belə baxanda, vətənimizin cürbəcək görüşələrini, deyərdim ki, belə bir növ, vəzif eləyən mahnılardır, məsələn, Şuşağın dağları deyirlər, məsələn, müxtəlif başqa bir qubağın ağalması. Yəni ki, bunlar hamısı bir növ vətənimizin həmin yerində onun təbiəti ilə bağlı, elələri var ki, insanları ilə bağlı, onların deyirdim ki, bu yerdən çıxan bu xəzinələrdir, məsələn, Bakının özü deyəndə neftlə bağlıdır. Yəni, bunlar hamısı vəzif edirlər bizim şəhərlərimizi, bizim ölkəmizin müxtəlif regionlarını. Birazdan biz bu haqda söhbət açaraq, amma həmin mükəmməl ifalardan birinə gəldikdə, hazırda biz sizə onu təqdim edəcəyik. Azərbaycan, Müslüm Ağamayev, Nəbi Xəzri. Qarşınızda çıxış edir Azərbaycan televiziya və radiosunun solisti, beynəlxalq müsabiqələr laureatı, Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti Tale Yahyayev.
Hər birimizə əziz, yaxın və tanış olan mövzu ətrafında söhbətimiz davam edir. Xadirə xanım, o mükəmməl incilərdən söhbət açırıqsa, gərək ki, onlar ərsəyə gəldikdə o dərəcədə əl çatmaz, eyni zamanda tamaşaçılar, dinləyicilər tərəfindən böyük rəğbətlə qarşılanmış olsun ki, sonrakı mərhələdə unudulmasın. Yəni, bir gün, iki gün, üç gün, bir müddət deyil, əbədi olaraq musiqi inciləri sırasında özünə məxsus yer tutsun. Bax, burada həm şairin, həm eyni zamanda bəstəkarın, əgər biz mahnıdan söhbət açırıqsa, ifaçının böyük birgə əməyindən gərək biz danışaq. İnsanı düşündürən mətin, o həmin hissləri oyadan musiqi və bunu tamamlayan peşəkarcasına təqdim olan ifa. Doğru mu düşünürsün? Tamamilə doğrudur, çünki bu bir tandemdir. Burada hamısı bir-birini tamamlamalıdır və burada bir tərəzidir. Yəni, tərəzin bir gözündə ifaçı, bir gözündə bəstəkar, bir gözündə şair durursa, ifaçı elə bilirəm, ikinci müəllif olur, ikinci müəllif sayılır. Mən diqqətlə qulaq asırdım Eldar müəllimin söhbətlərinə. Bəzən dialoqa da girmək istəyirdim. Tam razıyam onun fikirləri ilə ki, doğrudan da Azərbaycanın o qədər zəngin sərvətləri var. Hər bir sahədə istəyir, poeziyada olsun, istəyir, təsviri incəsənətdə olsun, istəyir musiqi sahəsində, istəyir xalq yaradcılığı, aşıq sənətidir, muğam sənətidir. Yəni, hər biri əvəz olunmazdır və hər biri əsrlərlə cilalana-cilalana gəlib dövrümüzə çatır. Və siz deyəndə ki, doğrudan da neynəmək lazımdır ki, bu dövrə, bu zamana gəlib çatsın bu musiqi? Əlbəttə, bu bir, necə sizə deyim, hər bir gözəl ifaçı öz möhürünü vurur. Və biz hər bir musiqi əsərinə qulaq asanda yaxşı ifada, sonra pis ifada onu qəbul eləyə bilmirik. Müqayisə edirik, paralel aparırıq. Müqayisə edirik, hər bir sahə kimi. Qəbul etirik. Çünki artıq o öz o möhürünü vurubdur. Və əsl sənət adamı Eldar müəllim, yəqin siz razılaşarsınız, bunu düşünmədən edir. Yəni, həm şüurlu, həm şüuraltı. Çünki vətənə olan sevgi bizim canımızda, qanımızda, genimizdədir. İncəsənət insanları ümumiyyətlə bu mövzuya xüsusi həssaslıqla yanaşırlar və çətin elə bir bəstəkar tapılar ki, onun aparıcı mövzusu vətən, Azərbaycan olmasın. Əsərlərində bu hiss olunmasın. Hətta digər mahnılarında, digər janrda olan əsərlərində bu melizmlar, bu azərbaycançılıq notları hiss olunur. Mən bir balaca istəyərdim. Buyurun. Məli, Xatirə xanımın dediyinə bir balaca əlavə edeyim. Bayağı bir dənə mövzuya toxundu ki, sən sual verdin ki, gənclər biz neydən götürməlidirlər. Mən gənc ifaçıları, məsələn, həmişə baxıram bir material kimi. Yəni ki, mən həmişə deyirəm, bunlar plastilindir, xəmirdir. Bunlar necə yoğurdun, elə də, məsələn, formanı alacaqlar. Məsələn, çox əfsuslar ki, çox sabah bu gündür. Bu təkcə bu gündür, hələ Sovet dönəmində də belə ifaçılar vardı ki, gözəl, yaxşı bir ifaçının məşhur bir mahnısı yamsılayırdı, oxuyurdu. Onu yamsılamağına özünü də itirirdi bu adam. Yəni ki, yamsılamaq olmaz. Bax görən oxuyub, sən çalış öz yolu tap ki. Özü olsun gərək. Niyə görə, məsələn, Rauf Hacıyevin Azərbaycan mahnısı bilir ki, sən mənim səndir, Rauf mahnında. Niyə görə? Rəşid Beybutovdan sonra nə qədər adam oxuyur. Bu mahnı elə Rəşidin ifasında yaşayır. Və yaxud Müslüm Ağamayevin Azərbaycan mahnısı. Əsasən ancaq Müslümin ifasında. Heç kəs qədrinə dəyməsin bu deyilən sözlər. Azərbaycanda insan yoxdur ki, kimdə ki, oxumasın bu mahnı. Amma ki, genə deyəndə, təkcə ona görə ki, bu mahnını Müslüm bəstəliyib. Müslüm ifa edib bu mahnısını özünün. Necə ifa edibsə, onun möhrüsündədir. Sonra Qədir Üstəmov deyirik, Qədir Üstəmov sonra bilmirləri necə oxuyub. İkinci adam onu o cür oxuya bilmir. Və yaxud kəsmiş kəsdən yəni götürək, Fatma Mehrəliyeva, Rubaba Muradova, Gəl bizə yar, Akif İslamzadə, Sarı gəlin. Yəni ki, hamısına möhrü vuranlar var. O möhrü vurandan sonra o mahnını götürüb, mənim xoşum gəlir, oxuyub, düzgün döyür. Mahnını ancaq, elə mahnını götürəsən ki, sən o mahnıda nəsə sözü deyə biləsən, özü individual şəkildə göstərə biləsən ki, cəmaatı sevdirəsən bu mahnını, sonra özü, əvvəl mahnını gəyə sevdirəsən. Ki, cəmaatın yadında qalsın o mahnının melodiyası. Bax, belə-belə şey, bu cavanlara mən bunu tövsiyə edərdim. Elə istərdik, həmin musiqi incilərindən biri ilə hazırda biz proqramımıza davam edək. Odlar Yurdu, Müslüm Ağamayev, Nəbi Xəzri. Qarşınızda çıxış edir Azərbaycan Televiziya və Radiosunun Cahangir Cahangirov adına xorun kiçik heyəti və Azərbaycan Dövlət Opera və Balet Teatrının
aparıcı solisti, Respublikanın əməkdar artisti Cahangir Qurbanov. Sonra davam edəcək. Əzizim, kətan yaxşı, geyməyə kətan yaxşı. Qürbət yer cənnət olsa, yenə də vətən yaxşı. Doğma diyarımız bütün dünyada tanınır. Biz bu haqda proqramımızın əvvəlində söhbət açdıq. Eyni zamanda Azərbaycanımızın uğurlarını Xatirə xanım, bir qədər qısqancılıqla qarşılayan qüvvələr də az deyil. Amma bunun müqabilində biz ölkə başçısı cənab İlham Əliyevin doğru götürdüyü istiqaməti davam etdiririk. Biz Azərbaycançılıq ideyalarını yaşadırıq, təbliğ edirik. Bugünün özündə artıq dünyada Azərbaycan inciləri musiqi əsərlərindən söhbət açırıqsa, Eldar müəllim də təsdiqləyər, istərim elə dialoq formasında biz bu bölümü quraq.
anonim deyil, Azərbaycan adı ilə tanınır. Bu işdə şübhəsiz dövlətimizin və eyni zamanda Azərbaycanımızın birinci vitse prezidenti Mehriban xanım Əliyevanın böyük əməyi var. Çünki artıq hətta UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına Azərbaycan incəsənət növləri, eyni zamanda Azərbaycanımızın təkrarsız tarixə malik olan inciləri daxil olub. Əlbəttə ki, bu bir çoxları sevindirmir. Amma biz yenə də bunlara sahib çıxırıq və bundan sonra da belə olacaq. Çünki Azərbaycan qüdrətli dövlətdir və artıq biz nüfus sahibiyik. Tam doğru deyirsiniz, Emin. Mən sizlə razıyam. Çünki Azərbaycanda olduqca böyük tədbirlər keçirilir. Azərbaycanı tanıtmaq üçün yeni status alıbdır. Hər bir tədbirin keçirilməsi, muğam müsabiqələrinin keçirilməsi, gənc ifaçıların üzə çıxması, yeni proyektlər gənclərlə bağlı, istəyir Mədəniyyət Nazirliyin təşkil etdiyi, istəyir Gənclər və İdman Nazirliyi tərəfindən keçirilən müxtəlif tədbirlərdə gəncləri səfərbər eləmək. Azərbaycan televiziyası, əlbəttə Azərbaycan televiziyası, Mədəniyyət kanalı hər zaman yəni, bizim baxdığımız ana kanaldır və biz bütün bu yenilikləri əlbəttə oradan görürük. Eşidirik, sevinirik, necə deyərlər və birlikdəyik həmişə, bir yumruq kimi. Biz istərdik duet şəklində proqramımızı davam edək. Söhbət ifadan gedir. Hörmətli tamaşaçılar, daha bir xoşagəlimli yeni musiqi incisini bizə təqdim edəcək. Yeni Azərbaycan adlanır. Fikrət Qoca, Rühəngiz Qasımova qarşınızda çıxış edir. Azərbaycan televiziya və radiosunun solistləri Rəvana Əmiraslanlı və Pərviz Qasımov.
Vurulmuşam vətənə, canım qurban vətənə. Boynumda zəncir olsun, əlim yetsin vətənə. Eldar müəllim, istər bayatlarda, ümumiyyətlə şeriatda, mahnılarda bu mövzu tükənməz bir xəzinədir. Vaxt keçəcək, zaman dəyişəcək, biz də gedəcəyik. Amma yeni nəsillər ona müraciət edəcəklər. Ən sevindirici məqam ondan ibarətdir ki, Eldar müəllim, necə ki, indi siz, elə Xatirə xanımla biraz əvvəl yaranan o işdən söhbət açdınız. O məktəbdən danışdınız. Siz özünüz də onun layiqli davamçıları olaraq bugün özündə gənc nəsil üçün örnəksiz, onlar üçün nümunəsiz, doğru istiqamətə onları yönəldirsiniz. Və nə yaxşı ki, onların təşəbbüsü var, maraqları kifayət qədər çoxdur. Bu da vətənə, Azərbaycana olan sevgidən irəli gəlir. Doğrumu düşünürük? Mənim haqqımda başqa adam danışar olar üçün. Amma mən, hər imkan varsa mən gəl danışım gördüyüm yaxşı şeylərdən, gördüyüm böyük ifaçılardan. Məsələn, Yavər xanım Kərəntəri vardı xanında. O hələ 40-cı illərdə, 30-cu, 40-cı illərdə oxuyurdu şur dəsgahında, muğam o dəsgahını oxuyurdu və orada Abbas Səhhətin sözlərini, vətənin dişeyirinə istifadə edirdi. Mən bu dəqiqə o şeiri demək istəyirdim. Nədən biz bu fürsəti yaratmayaq və siz onu deməyəsiniz? Elər mən, icazənizlə həmin şeyi Xadrə xanım. Vətənimdir, vətənimdir, vətənim. Bu dəqiqə onu demək istəyirdim, qəribə. Deyirdim də, saxlamamışdım sən. Yox, diyaloq odur da. Mən gördüklərimi deyirəm, nəyə görə? Yavər xan bizim evin adamı idi, gəlib gedərdi həmişə, atamla ailəvi yaxındıq biz və bunu həmişə eşidirdim. Amma eşidirdim o qədər də, yəni ki, dərinə getmirdim. Bu xanəndə rəhmətə gedəndən sonra, dünyasını dəyişəndən sonra nəsə elə bir ki, məndə içərdə nəsə bir yeni bir şey, yəni belə elə bir ki, yeni bir damar elə bir ayıldı. Və mənim bu musiqilərə böyük ehtiyacım oldu, bu ifalara ehtiyacım oldu. Mən təkcə musiqiləri qulasına, təkcə muğamın özünə və yaxud onun oxumağına, onun zəngüllələrinə və yaxud yanıqlı səsində yox. Orada oxunan sözləri də fikir verirəm. Məsələn, keçmişdə belə baxanda bizim yəni ki, xanəndələr sözlərə çox böyük önəm verirdilər. O ki, qaldı Mehriban xanımın gördüyü işlər Azərbaycanda onun qədər. İkinci adam yoxdur ki, Azərbaycan mədəniyyətinə, musiqisi, təkcə mədəniyyət musiqi deyil. Çox sahələrdə elə Azərbaycanı qaldırıb, elə kömək eləyib. Nəyə görə? Nədir onun işi kömək eləyib? Əvvəla aparıb Azərbaycan ifaçılarını, hamısını xaricə. İkincisi, oradan bura gələn qonaqlara bütün Azərbaycanın neyi var, neymətləri. Hər barədə, həm bu təamlardır, yeməklərdir, xalçaçılıqdır. Nə bilim, sənəmlərdir, dudusçudur, belə bir şeylərdir. Və musiqiçiləri, musiqiləri. Hamımız, mən də çox vaxt deyirəm ki, Vaqif Mustafazadə ilə caz musiqisi qutarıb. Yəni ki, amma gələn obyektiv danışaq da. Görün, nə qədər cavan caz ifaçıları çıxıb bu illəri ortaya. Hamımız, Mehriban xanımın hesabındadır. Yəni, bunlar nəyə görə tanınıblar bu adamlar? Heydər Əliyev fondunun yolu ilə bunlar gediblər xarici müxtəlif festivallara, müxtəlif yarışlara gediblər. Gediblər, özü də orada Azərbaycanın üstünə ağardıblar. Biz fəxarət hissi ilə əldə etdiyimiz nailiyyətlərdən, uğurlardan söhbət açırıq və bu imkanlardan danışdıqda bugün özündə Azərbaycan televiziya və radiosunda gənclər üçün böyük üfüqlər açılıb. Hazırda elə qarşınızda çıxış edəcək Azərbaycan televiziya və radiosunun solisti, səs layihəsinin qalibi Emilə Yaqubova. Azərbaycan söz və musiqi Aytan İsmixanova məxsusdur.
kışın baharın, yayın payızın senin, her uğurun her zaferin. Doğma Azerbaycan'ım, doğma vatan Azerbaycan, seni sevmeyen olmaz. Ne güzelsen ana vatan, servetine tay olmaz. Doğma vatan Azerbaycan, seni sevmeyen olmaz. Ne güzelsen ana vatan, servetine tay olmaz. O nefesli vatanımsan, gökyüreğli yurdumsan, Uganda'san ben gururlusan, saf Azerbaycanımsan. O nefesli vatanımsan, gökyüreğli yurdumsan, Uganda'san ben gururlusan, saf Azerbaycanımsan. Veriliş boyunca biz Azərbaycanımızı tərənnüm edən musiqi incilərindən söhbət açdıq. Şübhəsiz, Eldar müəllim, etiraf etdikdə, yəni ki, siz də bu fikirlə razılaşarsınız. Gələk ki, bu əsərlər olduğu halda onları dolğun və düzgün şəkildə tamaşaçıya, dinləyiciyə, xüsusilə gənc nəslə, biraz əvvəl siz dediyiniz kimi çatdırasan ki, onlar da baxsınlar, öyrənsinlər, ibrət götürsünlər, bu məktəbi həm mənimsəyib, həm də eyni zamanda yaşatsınlar. Bu işdə Azərbaycan televiziyasının, radiosunun, mədəniyyət telekanalının böyük əməyi var. İstənilən halda gerçəkləşən layihələr, tədbirlər ona deməyə əsas verir ki, böyük marağı var gənclərimizin və onlar bu fürsətdən, bu imkandan yararlanıb. Artıq baxın, bir çoxları Azərbaycan televiziya və radiosunun salisləridir, digərləri böyük populyarlıq qazanıblar və bu yolu davam etdirməkdədirlər. Mən uzun illər burada Azərbaycan televiziyasında da, radiosunda da çalışmışam, işləmişam, buraya əməkdaş olmuşam. Bu məkansın için doğmadır bəli. Ondan əvvəl mənə uşaq vaxtlarımdan, televiziya təzə yaranan günlərindən, o vaxtı video yox idi, ancaq kinolentlər indi çəkilirdi. Bizim indi bu günləri hərdən, məsələn, hərdən deyən tez-tez baxırıq Mədəniyyət kanalında və yaxud Azərbaycan televiziyasının özünün deməli proqramlarında bəzilərində göstərirlər, məsələn, kinolentlərə çəkilmiş bizim klassik ifaçıları. Cəfar Qaryağdudur, Xan Şuşinskidir, nə bilim, kimlər. İndi, məsələn, az qala karifeyi sayılan sənətkarların hamısının cavanlıq ifaları hamısı o vaxtı çəkilib, borulub, saxlanıb. Bunlar hamısı Azərbaycan televiziyası, bizim Azərbaycan televiziyalarının hamısının mən deyərdim ki, böyüdür. Yəni ki, birincisidir, onların atasıdır, anasıdır. Yəni bütün bu yerdə qalan telekanallar, hamısı radio kanallar bu Azərbaycan televiziyasından hamısı doğulublar, gəliblər bunlar. Və Azərbaycan televiziyası öz deyərdim üslubuna sadiq qalaraq bugünə qədər birinci günündən, yaranan günündən, bugünkü gününə qədər Azərbaycan bütün musiqisini də, sənətini də, Azərbaycanın bütün öz varlığını hamısını tərənnüm edir, öz kanalını göstərir. Və bu günləri məsələn, baxırıq artıq Azərbaycan kanalının özünün, dövlət kanalının iki dənə də özünün, deyəndim ki, qolu var. Biri idman kanalıdır, biri mədəniyyət kanalıdır. Hər ikisi həmin bu kanala bir növ kömək edirlər. Hamısı bunlar neyinə məşğuldurlar? Bizim həm özümüzə, məsələn, mənim yaşımdakı adamlara bir növ yadımıza salır bizim gəncliyi vaxtımızda göstərilən o lent yazılarını, o tamaşalardır, filmlərdir, konsertlərdir, müxtəlif verdişlərdir, həm radio, həm televiziyası. Və həmin bunlara baxa-baxa, mən deyək ki, gənclərimiz də baxırlar.
Başqa cür formalaşmağa yetişməyə haqqları yoxdur. Çünki bu cür onların qarşısında örnək var, nümunə var. Dövlətimiz tərəfindən bax, bu imkanlar yaradılıb. Elədir. Yəni gərək ki, onlar bax, ən azından bu cür formalaşsınlar. Elədir, doğrudan da və doğrudan da onlar onu çox dəyərləndirirlər. Çox, yəni bu biz tələbələrimizi, gənc bəstəkarları, hələ tələbə olan bəstəkarlara mədəniyyət kanalında görəndə ola disputlar keçirilir, xüsusi disputlar var. Mən qulaq asıram. Folklorla bağlı, bəstəkar və folklor. Müəyyən mövzularda hər dəfə dialoqlar gedir bizim bəstəkarlar və musiqişünaslarla bağlı. Çox xoşuma gəlir bu şeylər ki, artıq onların baxışı ümumiyyətlə analitik təfəkkür tərzini formalaşdırır onlarda. Yaxşı, pis, peşəkarlıq və yaxud səviyyəsizlik bu şeyə onların münasibətini istər-istəməz Eldar müəllimin dediyi ki, o dəyərlər var, o xanəndələr var, o hər bir sahədə olan dəyərlərə onlar istər-istəməz yəni onları yönəldirlər ki, sən bunu bilməlisən, sən bunu bilməsən, sən bu körpünü keçə bilməyəcəksən. Bax, bu məsələlər var ki, bu planlı şəkildə olan bir şeydir və bunlar hamısı çox stimul verir bu uşaqlara, bu gənclərə. Baxın, o idman oyunları keçiriləndə nə qədər gənclər şəhərlərdə biz görürdük, həm dilləri bilirdilər, gənc idilər, baxırsan ki, necə səfərbər edirlər, bura gedin, ora gedin, könüllər hərəkət, adamın ürəyi dağa dönür ki, nə yaxşı bizim gəncliyimiz yetişir. İdman oyunlarında biz o uşaqları görəndə, o gənc uşaqları görəndə ki, baxırsan ki, doğrudan da dünyada gedən bir prosesin o sürəti var. Biz o sürəti bu uşaqlarda görürdük ki... Geri qalmırıq. Yox, bir sıra hallarda qabaqlayırıq. Hər bir sahədə İdmanda, biz bunu görürük və biz bunlara dəstək olmalıyıq. Nəyə görə? Çünki onlar gələcəkdir. Və biz, bizim o Eldar müəllim dediyi ki, mən ancaq o keçmişdə olan şeyləri onlara xatırlayıram, yadlarına salıram ki, yəni hər bir insanın bir missiyası var bu dünyada. O missiya ilə gəlir, gedir. Biz də gördüklərimizi mütləq onlara danışmalıyıq. Hər bir müəllimimizin istəyir, peşəkarlıq sahəsində kimləri görmüşük istəyir, nəzəriyyədən kimi görmüşük. Mən elə gəlir ki, dərsin sonunda onların özün tələbatı olur ki, o müəllimlər haqqında söhbət eşitsinlər, onların xasiyyəti, xarakteri. Biz özümüz də elə olmamışıqmı? Biz də müəllimlərimizdə, Allah qəni rəhmət eləsin o müəllimlərə, biz də onu gözləyirdik ki, dərs qutarsın və sonra oturub bizə həmin o gördüyü insanlar haqqında danışsın. Xadrı xan, zamanı yadıma saldınız, proqramın sonuna doğru irəliyir. Mən çox təşəkkür edirəm, bu elə bir mövzudur. Elə biləm, sonsuzdur belə bir mövzudur. Deməli, yenidən müraciət edəcəyik. Elədir, çünki gəncliklə bağlı olan, vətənlə bağlı olan, vətənpərvərliklə olan mövzu bu əbədi mövzudur və mən hamıya uğurlar arzulayıram. Hərə öz sahəsində öz işini çox canla başla görəndə biz onun nəticəsini görürəmişəm. Minnətdarıq hər ikinizə çox maraqlı həmsöhbət oldunuz. Həqiqətən də tükənməz bir mövzu olduğundan biz yenidən bu axşam olaraq ona qayıdacaq. Proqramımızın sonunda daha bir mükəmməl əsər sizə təqdim olunacaq. Hörmətli tamaşaçılar, Qara Qarayev, Səməd Vurğun, Bayrağımdır. Qarşınızda çıxış edir Azərbaycan Televiziya və Radiosunun Cahangir Cahangirov adına xorunun kiçik heyəti bədii rəhbər Şahla Ələkbərova. Bugünün özündə həqiqətən də Azərbaycan dünyada tanınır. Azərbaycanımızın bayrağı dünya bayraqları sırasında böyük bir səthlə dalğalanır. Bizi daha da xoşbəxt gələcəyə səsləyir. Azərbaycan inkişaf etmiş, özünü təsdiq edən, sürətlə daha da xoşbəxt gələcəyə irəliləyən bir ölkədir. Əlbəttə ki, biz böyük fəxarət hissi ilə əldə etdiyimiz nailiyyətlərdən söhbət açırıq və Azərbaycan televiziyasının HD formatında yayılan proqramlarda bu mövzunu işıqlandırırıq. Yenidən bu axşam görüşənədək deyirik. Hamınıza xoş həftə sonu diləyirik. Salamat qalın.